Bir vaxtlar ondan çox binanın sakinləri istirahət üçün məhz bu məkana üst tutublar. İndi isə parkdan əsər əlamət yoxdur. Söhbət Şirvan şəhərində yerləşən parkdan gedir. Bəs niyə baxımsız qalıb, aidiyyəti qurumlar nə deyir? Əməkdaşlarımız mövzunu yerində araşdırıb. Görüntülər Şirvan şəhəri Fariz İnulayev küçəsində yerləşən parkdandır. Əgər bura park demək mümkündürsə, o qədər baxımsızdır ki, vaxtilə istirahət üçün bura üz tutan sakinlər də parkdan uzaq düşüb. Oturuz dağlardır, ağacların sulanmağıdır, yadı yoxdur da, bərbat haldadır. İstəyərdir ki, insanların şübhətdə dincəlmək üçün bir şərait olsun. Çoxdan baxımsızdır qalıb. Baxan yoxdur, cəmaat çıxıb oturmaq istəyir, hava qəbul eləmək istəyir. Orada oturmağa durmağa yer yoxdur. Ağaçlar, nə bilim, ayda bir dəfə sürürlər, sulamırlar. Deyə görsən, yanıb deyə ağaçlar. Valideynlər evlatlarına tərbiyə versinlər ki, bu parkı qorumaq lazımdır. Sındırmasınlar, dağıtmasınlar. Ancaq belə hallara rast gəlirik, günah bizim özümüzdədir, qədrin bilmirik. Sakinlər deyir ki, qonşuluqda yerləşən bəzi binaların qarşısı abadlaşdırılıb, istirahət üçün lazımi şərait yaradılıb. Onların ərazisi isə diqqətdən kənar qalıb. Aidiyyəti qurumlara dəfələrlə müraciət etsələr də faydası olmuyor. Gedib müraciət edirik, Yekatır yaşıllaşma idarəsinin üstünə, yaşıllaşma da nə bilim kimin üstünə. Bizə yalanlar vəd verirlər. Gəlib baxmırlar da, düzəltmirlər. Bəs aidiyyatı qurumlar nə deyir? Şirvan şəhəri icra hakimiyyətinin memarlıq və tikinti şöbəsinin müdiri Şaiq Şıxəliyev ATV xəbərə bildirdi ki, 2010-cu ildə istifadəyə verilən parkı bu vəziyyətə salan elə sakinlər üzləridir. Son dövrlərdə sakinlər tərəfindən bəzi qurğuların sıradan çıxması hallarına rast gəlinir. Bununla bağlı biz dəfələrlə həmin məhəllədə cari təmir işləri aparmışıq. Lakin növbəti illərdə burada yenidən əsaslı təmir işlərinin aparılması planlaşdırılır. Əlavə olaraq bildirirəm ki, Şirvan şəhərinin 2024-28-ci illər üçün yerləşən Şirvan sosial-iqtisadi inkişaf proqramının uyğun olaraq tədbirlər planı hazırlanmışdır. Tədbirlər planında bütün bu məsələlər öz əksini tapmışdır. Tədbirlər planına əsasən şəhərdəki parklar mərhələli şəkildə yenidən abadlaşdırılacaq. Səadət Ayazqızı, Firqət Əhmədov, Səmayə Quliyeva, ATV Xəbər, Şirvan.